Anam deyir ki, biz xeyli yol gedəndən sonra bir də gördüm ki, qarşıdan qardaşım əli gəlir. Anamın o qardaşı 30 yaşında rəhmətə getmişdi, ağır xəstəlikdən ölmüşdü. Mənim qızım onda balacaydı, Həcər xanım, onun qışqırtısına ayıldı. Və qışqırtıyla üzümə bir ışığın dəyməsi ilə mən ayılmışam. Kliniki ölüm, gedmək, qayıtmaq onun ən yaxşı adı dirilmədir. Bu insanlar o biri dünyanı görüb qayıtdıqlarını iddia edirlər. Onların danışdıqları bəzən insanı sakitləşdirir, bəzən vahiməyə salır. Maraqlısı odur ki, kliniki ölüm keçirənlərin çoxu, bəlkə də elə hamısı kliniki ölüm təcrübələrində eyni mənzərəni. İşıqlı tunel, işıq sürəti ilə həmin tuneldən keçmə mənzərəsini təsvir edirlər. İnsanın ölüm haqqında bir fikri var ki, bu dünya və o dünya, bu dünya və o dünya arasında tam tunelvari bir yol gedir. Və o yol qaranlıq və işıqlanmış bir yol içərisindən keçir. Yəni bu bizim təhtəşuurumuza ölüm haqqında yerləşdirilmiş bir fikirlərdir, bir ideyalardır. Hətta deyəndə ki, ölümün şəklini çək, biz görürük ki, biz bir çox insanlar bu tuneli çəkir. Yəni bu alt şuurumuza atılmış bir açardır, bir açar sözdür, bir açar fikirdir. Yəni ölümün işarəsidir bu. Kliniki ölüm keçirənlərin çoxu danışır ki, həmin vaxt onların ruhu bədəndən çıxıb və o insanlar öz cansız bədənlərinə kənardan baxıblar. Onlar o anda otaqda nə baş verdiyini və orada kimlərin olduğunu da görüblər. O biri dünyadan qayıdanlar qoruyucu mələk gördüklərini və mələklərin ölümə gedən qısa dayanacaqda onların qayğısına qaldıqlarını iddia edirlər. Çoxlar da danışır ki, kliniki ölüm keçirdikləri zaman ölən doğmaları ilə görüşüblər. Ölüb dirilənlərin böyük əksəriyyəti hər şeyi unutduran bir sakitlik hiss etdiklərini deyirlər. Əvvəl qəribədir, insan beynində, şuurunda, bədənində yüngül titrəmələr əmələ gəlir. Və elə bilir ki, xırda-xırda o yer zəlzəl olan var, titrəmələr əmələ gəlir və o titrəmə ayaqdan başlayır, gəlir bədənə, beynə və yavaş-yavaş insanın gözü, ruhu qaralır və bədəndə çox qəribə bir rahatlıq əmələ gəlir. Çünki hər bir cərrahə əməliyyət, hər bir iğnə filan ağrı verir rahatlıq. Və siz təsəvvür edin ki, klinik ölümün bir gözəlliyində odur, insan heç bir ağrını hiss eləmir. Alimlər işıqlı bir tunellə uzun bir yol qət etdiyini, ruhunun bədəndən ayrıldığını, özünü cənnət-cəhənnəm qapısında gördüyünü deyən insanlarla bağlı yalnız bir fikrə malikdirlər. Bu xəstələrin dedikləri həqiqətən həqiqətə uyğun bir şeylərdir. Uzun tunelə doğru addımlamaq, xəstə yaxınlarının, yəni ölmüş xəstə yaxınlarının səslərini eşitməsi, onlarla söhbət eləmələri və yaxud da xəstə ətrafındakı olan məsələni keçən söhbətlərin hamısını demək olar ki, anlamlı şəkildə ifadə eləmək qabiliyyətinə malik oyandıqdan sonra travma halında və yaxud da hərəkət halında, stres fonunda insan orqanizmində adrenalin, noradrenalin miqdarı artıq olur. Lakin xəstə sakitlik halında olduğu vaxtı, yəni dinçlik vəziyyətində bunun səviyyəsi aşağı düşür. Bu vəziyyətdə də yəni bu kimi halların yaşanmasını çox vaxt alimlər bununla əlaqəli əlaqələndirirlər. Və yaxud da karbon dioksidin miqdarı həddindən artıq yüksək olduğuna görə beyin toxumasında yaratdığı zərərə, hasara görə də bəzən bunu onunla əlaqələndirirlər. Alimlərin qənaətinə görə kliniki ölüm keçirən hər kəsin eyni mənzərəni təsvir etməsi və onların da hamısının parlaq işıq gördüklərini söyləməsi, görmə hisslərinin hələ də aktiv olması deməkdir. Daha əvvəllər irəli sürülmüş başqa nəzəriyyələri də nəzərdən keçirməyə dəyər. Alimlərin tədqiqatlarına görə, qanda karbon qazının səviyyəsinin artması belə qəribə qarabasmalara gətirib çıxarır. Alimlərin fikrincə, bəzi pasiyentlərin beynində oksigen çatışmazlığı yarandığına görə, onlar qeyri-adi səslər eşitdiklərini də deyirlər. Ürək dayanır, amma beyin hələ ölməyib, yəni beyin funksiyaları davam edir və ya geriyə dönə bilər. Bu müddətə biz kliniki ölüm hadisəsi deyirik. Bu müddətdə əslində çox uzun bir müddət deyil. Bu müddət nə qədərdir? Söhbət burada 2-3 dəqiqədən gedir. Çünki beyin funksiyaları və əsas etibarilə beyin funksiyalarının müəyyənləşdirən mərkəzlərin yerləşdirdiyi beyin qabığının oksigenə, yəni təmizlənmiş qan olmadan yaşama müddəti maksimum 2-3 dəqiqədir. Bu prosesdə əsas etibarilə biz iki orqanın üzərində işləyirik. Bunlardan birincisi xaricdən, döş qəfəsindən müəyyən təziklə biz ürəyin qapalı masajını edirik ki, məhz burada ürəyin yenidən o qanı bədənə atma funksiyasını biz bərpa etmiş olaq. İkinci isə biz
oksigenlənmə prosesimizi, yəni ağciyərlərin funksiyasını bərpa etməyə çalışırıq. Onun da ən ibtidai yolu süni tənəffüsdür ki, hansı ki biz bunu klinik ölüm keçirmiş insanın ağzımızdan onun ağzına və ya burnuna hava ilə süni tənəffüs verməklə bu yolla biz bunları edə bilərik. Beləliklə, klinik ölüm keçirən insanı həyata qaytarmaq üçün görüləcək ilk iş ürəyi masaj etməkdir. Bunun üçün xəstə üz yuxarı olmaqla düz və bərk səth üzərində, məsələn, döşəmə, torpaq, stol üzərində uzadılmalıdır. Süni tənəffüs verilməsi ürəyin masajı ilə növbələşdirilməlidir. Hətta yardım göstərən iki nəfər olduqda onlardan biri süni tənəffüs verməli, digəri ürəyin masaj etməlidir. Ürəyin masajı döş sümüyünə güclü və sürətli təzyiq edilməsi şəklində aparılmalıdır. Təxminən 30 dəfə ürək masaj olunmalı və xəstəyə paralel şəkildə süni tənəffüs verilməlidir. Süni tənəffüs və ürəyin masajı növbəli şəkildə həyata keçiriləndən sonra kliniki ölüm keçirən şəxs yenidən həyata qayıdır. Bu isə təxminən bir neçə dəqiqə davam edir. İnsana yardım elədiyimiz vaxtda o vəziyyətdən biz xəstəni həyata qaytara bilirik. Bu durumlarla biz tez-tez rastlaşırıq. Klinik ölüm ölümə bənzər halın yaşanması deməkdir. Bəzi hallarda onu qeyd eləyək ki, kliniki ölümlə bioloji ölümün arasında baş verən qısa müddət ərzi əsasən kəskin proseslərdə çox az qısa 2-3 dəqiqə ərzində baş verir. Lakin xroniki xəstəlikləri olan xəstələrdə bu uzun müddətə qədər də bir neçə saata qədər də vaxt ala bilər. Ağır əməliyyat keçirmiş xəstələrdə, əməliyyat sonrası anestezi sonrasında da bəzi xəstələr oyandıqdan sonra bu kimi halların yaşandığını qeyd edirlər. Mən də əməliyyatdan sonra kliniki ölüm keçirən insanların hansı anlar yaşadığını yaşadım. Narkozdan ayrılmaq cəhdlərim nəticə vermirdi. İşıq sürəti ilə dar bir tunellə gedirdim. Hər yer ağappaq idi. Bu ani oldu. Elə bir dəhşətli yuxu görürdüm. Həmin yuxudan tez oyanmaq istəyirdim. Yenə də başqa bir dəhşətli səhnə ilə qarşılaşdım. Özümə kənardan baxmağa başladım. Ətrafımda heyecanlı həkimlər, onların müayinəsi, bunların hamısını seyr edirdim. Qışqırırdım. Mən sizi eşidirəm, mən buradayam. Heç vaxt olmamış qədər rahatam, yaxşıyam. Qışqırtılarıma isə onlar cavab vermirlər, məni eşitmirlər. Bu isə məni daha da qorxudurdu. Bu bir neçə dəqiqə çəkdi. Sonra onlar məni eşitdilər. Onda anladım ki, məni tərk etmiş ruhum artıq göylərdən yerə, bədənimə dönmüşdü. Əməliyyatdan öncə narkoz qəbul edən və əməliyyat prosesi ağır keçən insanların çoxu bu anları yaşayıblar. Həkimlər bunu narkozun təsiri sayırlar. Narkoz qədim dövrlərdən gələn bir termindir. Dərin yuxu halını bildirir. Yunancadan isə keyitmə, qurutma deməkdir. İnsanların çoxu cərrahi əməliyyatına girəndə əməliyyatdan çox narkozdan qorxur. Birdən mən əməliyyatdan sonra ayılmaram, birdən yaddaşım pozular, əsəbi olaram kimi suallar qarşısında qalırlar. Belə qorxu, həyəcan çox təhlükəlidir və hətta əməliyyatın gedişatına mənfi təsir edə bilər. Qorxu insan orqanizmində adrenalin hormonunun güclü ifrazına səbəb olur ki, nəticədə xəstənin ürək fəaliyyətində, nəfəs almada pozulmalar yaranır. Bu səbəbdən əməliyyata gedən insan tam sakit və rahat olmalıdır və heç nədən qorxmamalıdır. Dörd dəfə narkoz qəbul etmiş aktyor, rejissor Şeyx Əbdülmahmud Bəyov kəfəni bir neçə dəfə cırıb, o dünyadan geriyə dönüb. İlk dəfə rejissorun o dünya ilə tanışlığı 29 il əvvəl olub. 29 il əvvəl Şeyx Əbdülün üzərində ağır cərrahi əməliyyat aparılır. Əməliyyat sonrası edilən dava dərman onu koma vəziyyətinə salır. O, kliniki ölüm keçirir. Birdən ki, hər şey qaranlıq olur sənin üçün, bədən olur daş kimi. Elə bir səni haradasa uzaq dibi görünməyən qaranlıq bir quyuya atırlar. Və sən ildırım sürətlə quyunun dibinə gedirsən. Çox qəribədir ki, mən o sürətlə ora getdiyicə beynimdə fikirləşirdim ki, qaranlıqda belə uçuram, daşa, divara dəyərəm filan, bir hadisə olur, qəribədir filan. Və bu vaxt mənim qızım onda balaca Həcər xanım, onun qışqırtısına ayıldı. Və qışqırtısıyla üzümə bir işığın dəyməsi ilə mən ayılmışam. Qəribədir. Və bəlli oldu ki, artıq bir dəqiqəyə yaxın çəkib bu məsələ. Çox qəribədir. Klinik ölüm yaşayan insanların hamısı sonra uzun bir ömür yaşayır.
Bu, mən öz şəxsində deyirəm, bizim nəsində, mənim atam 53 yaşında ölüb. Mənim atamdan bugün 20 yaş böyüyəm. Publisist, jurnalist Həmid Herisçi. 2 dəfə klinik ölüm keçirib, amma özü bunu ölüm saymır. Onun fikrincə, kliniki ölüm, ölüm deyil, dirilmədir. Deməli, Həmid Herisçinin təbirincə desək, o 2 dəfə yenidən dünyaya gəlib. Mənim yadıma gəlir ki, yay ayları idi, 2010-cu illər, isti idi. Məsələn, su istədik, Fatmaydaydıq, bağlarda. Gördük yol qırağında quyu var. Yəni, istəyirdik quyuya yaxınlaşaq ki, bir də gördüm, halım dəyişdi, dəydim yerində, sonrası başqa aləmdə idi. Sən demə, o anda görüblər ki, quyuya inən kəndiri də kəsiblər. Yəni, istəyiblər su çəksinlər, gətirir, görüblər ki, vay, su yoxdur. Həyəcana düşüb, 3 nəfər yaxın, belə deyək də, dostumuzun əhatəsində idik. Çox əlləşiblər, görürlər ki, dirilmirəm də, dəqiqələr də, saniyələr sürətlə axır, bunlar həyəcana düşüblər. Yanımda olan o dostlardan biri yanımdadır, belə bir söz işlətdi. Yəni, mən sonra bildim ki, o ürəyində danışıb. Yəni, dodaqlarında deyil, dilində deyil, ürəyində deyil. Deyib ki, uzaqdan Jiquli gəlir. Həmid, gəlib burdan keçəndə elə biləcəklər ki, sən sərxoşsan, yıxılmışsan, busa sən içən deyil, səni yerə yıxılan, bu sənə yaraş, sənə belə ölmək yaraşmaz. O belə bir söz ürəyində deyir. Mən bu sözü işitdim, çox qəribə. O dəqiqə durdum, belə oxlov udmuş kimi, belə deyirlər, belə qəfildən. Çox belə yadıma gəlir ki, sərras, belim belə düzəldi, sərras durdum ayaq üstə. Bu çox təəccübləndirdi ətrafdakıları. Mən birdən-birə dedim ki, nə Jiquli gəlir, gördüm ki, o sözü deyən dostum çox həyəcanlıdır. Yapışdı mənim əllərimdən, ovuşdura-ovuşdura əllərimi, yadıma gəlir, su da verirdi mənə. Dedi ki, mən bunu ürəyimdə demişəm bu sözləri ki, Jiquli gəlir. Mən nitqimdə bu sözləri deməmişəm. Onda bax, dirilmənin mənə verdiyi ən böyük hədiyə, yəni mən buna ölüm kimi baxmıram, dirilmə kimi baxmıram, o idi. Mən başa düşdüm ki, telepatik dili kliniki ölüm zamanı insan eşidir. Anasının çox gənc yaşlarında, 25 yaşında kliniki ölüm keçirməsi Mahirə Əliyevanın da həyatında dərin izlər buraxıb. Anam elə başa düşmüşdü ki, o yatıb yuxu görüb ayılıb. Lakin sonra ona deyəndə ki, o bir həftə ölüm vəziyyətində, koma vəziyyətində olub, ölüm halında olub, onda başa düşdü ki, o kliniki ölüm keçiribdir. Deyir ki, mən qəbir sandıqdaydım, gördüm ki, mən qəbir sandıqdayam, ağa bürünmüşəm, yerə qədər ağa bürünmüşəm. Bu vaxtı bir qoca kişi gəlir, nurani, axsaqqal kişi, əlində də bir çomaq. Qoca bu çomaqla bir-bir başdaşlarına toxunur, və hansı başdaşına toxunurdusa, o açılırdı, oradan anam danışır ki, məni kimi ağa bürünmüş adamlar çıxırdı. Sonra qoca qabağa düşdü və bizə dedi ki, gedək. Anam danışır ki, biz onun arxasınca sakitcə getdik. Xeylaq gedəndən sonra qulağımıza ahnalə, ağlaşma səsi gəldi və qoca bir körpə yaxınlaşdıq. Qoca körpünün qırağına yaxınlaşdı, bizə dedi ki, ora baxın, hamımız əydik, aşağı baxdıq. Gördük ki, aşağıda böyük qazanlar qaynayır, altında ocaq yanır və oradan ağlaşma, ahnalə səsi gəlir. Sonra anam danışır ki, biz yolu davam elədik. Xeylaq gedəndən sonra qulağımıza mahnı, musiqi səsləri gəldi. Və bu axsaqqal barmağınla bizdən xeylaq aralı bir yeri göstərib dedi, bax, ora cənnətdir. Anam deyir ki, biz xeylaq yol gedəndən sonra bir də gördüm ki, qarşıdan qardaşım Əli gəlir. Anamın o qardaşı 30 yaşında rəhmətə getmişdi, ağır xəstəlikdən ölmüşdü. Və qardaşı yaxınlaşıb onun qulağına pıçıldayır. Yetimləri kimə tapşırıqsan? Anam deyir, heç kimə. Onda daim deyir ki, mən sənə möhlət alacağım, geri qayıt. Və gedib həmən o nurani qocaya nə isə pıçıldayır qulağına. Qoca başını bulayanda, razılıq əlaməti olaraq başını əyəndə qardaşı yaxınlaşıb anama dedi ki,
sən geri qaç, ancaq arxaya boylanma. Həyətdən də otağa qədər qaçdım və gözümü açdım. Atam gecə ilə gedir, orada bir nurani axund var imiş, onu gətirir. Axunda anam danışır gördüklərini və qoca deyir ki, sən elə bil ki, cənnəti, cəhənnəmi görüb gəlibsən. Bu hər adama qismət olmur. Sən gerək bunu danışmayaydın. Sən Allahın sirrini elə bil ki, agah eləyibsən. İnsan alt şuuru klinik ölümdə haradasa vəziyyətin ağır olduğunu hiss eləyir. Və hətta fikir verirsiniz, koma vəziyyətində insan haqqında deyilir ki, o çalışır öz-özünə kömək eləsin. Yəni, psixika dərk edir ki, vəziyyəti pisdir və öz-özünə də yardım eləmək istəyir. Yəni, bu vəziyyətdə də, klinik ölümdə də insan öz vəziyyətin ağırlaşdığını hiss eləyir və ona görə də haradasa bu dünyanı tərk elədiyini düşünür. Və o vəziyyətdə də təbii ki, bu yuxunu görür. Yəni, klinik ölümdən sonra insan psixikasına bir dəyişkənlik baş verir. Və qeyd edeyim ki, çox güclü insanlarda bu haradasa özünü müsbəti tərəf dəyişmə, bir qədər sinir sistemi zəif olan insanlarda isə biraz nevroloji amilin daha çox, nevrotik amillərin daha çox üzə çıxması ilə özünü göstərir. Qalın ki, insanlar var ki, klinik ölüm keçirdikdən sonra o təsirdən heç cürə çıxmayaraq, ondan sonra da bir sıra nevroz hallarını yaşayırlar. Hətta insanlara şikayət edərək, mən ölmüşdüm, dirildim, mən təkrar həyata qayıtdım kimi vahiməli xəbərlər verirlər. Bunu qeyd edeyim ki, bəli, insan psixikasında dəyişkənlik baş verir və bunu klinik ölümdən bağlayırıq. Bir çox insanlar isə klinik ölümü keçirdikdən sonra özlərində hər hansı bir qabiliyyət aşkarlayıb, tutalım ki, qeyri-adi bir yazıcılıq qabiliyyətimi və ya rəssamlıqmı, bunu da məhz klinik ölümdən bağlayırlar. Haradasa o ölümün nəticəsində aldıqları bir vergi kimi dəyərləndirirlər. Ümumiyyətlə, anesteziya almış bir sıra insanlar və ya koma vəziyyətində olan insanlar istənilən halda müxtəlif yuxular falan görə bilir. Reanimasiya otağındayam. Klinik ölüm bu otaqdan başlayır. Gördüyünüz bu iki xəstə artıq 2 gündür ki burada yerləşdiriliblər. Onlardan biri ürək çatışmazlığından, digəri tənəffüs çatışmazlığından əziyyət çəkir. Hal-hazırda hər iki xəstənin vəziyyəti ağırdır və onlar koma vəziyyətindədir. Bu isə o deməkdir ki, bu xəstələr hal-hazırda klinik ölüm vəziyyətindədirlər. İlk dəfə qarşılaşdığım xəstə mənim yadıma gəlir. Çünki biz onu əməliyyat üçün hazırlamışdıq və narkoz prosesi başlayan mərhələdə ürək dayanması baş vermişdi. Amma orada necə deyərlər, artıq xəstəmiz də biz də bir mənada şanslıydıq. Çünki artıq xəstəmiz əməliyyat stolundaydı və bizim əlimizdə hər cür imkanımız var idi. Amma təbii ki, biz artıq xəstəyə narkozu başladığımıza görə xəstənin özü heç bir şey hiss etmirdi. Onda anidən ürək dayanması baş vermişdi və bizim təbii ki, əməliyyatxana şəraitində olduğumuz üçün əlimizdə hər cür imkan var idi və biz orada tibbi cəhətdən lazımi müdaxiləni etmişdik və əməliyyatımıza da davam etmişdik. Əməliyyatı da davam etdik. Əməliyyat da uğurla nəticələndi və təbii ki, əməliyyatdan sonra xəstəmiz narkozdan oynandı, onun heç bir şeydən xəbəri yox idi. Klinik ölüm keçirən insanlar arasındakı sorğu göstərir ki, dini qarabasmalar insanlara müsbət əhval-ruhiyyə verir. Onlar bilirlər ki, öz həyatlarını düzgün yaşayıblar və onları ilahi xoşbəxtlik işığı gözləyir. Bu insanların beyni onlara cənnət həzzi verə bilir. Özünü günahkar hesab edənlərsə, daha çox xoşa gəlməz şeylər görür. 2014-cü ilin 15 oktyabrında keçirdiyim klinik ölümdə amma cəhənnəm əzablarını yaşamışam. Onun üçün də cəhənnəmin varlığına bir daha da çox ciddi inandım, çox ciddi əzablar var. Özü ruhi əzablardır. Onlar fiziki deyil, ruha verilən əzablardır. O da çox, ondan ağrı da yoxdur. Özü yaxşı eşidirdim, hiss edirdim ki, ətrafdakılarım həyəcanlıdırlar. Nəsə pıçıldaşırlar. Aralandı söhbət ki, bu nə olacaq, biz bundan necə çıxacaq? Onlar qorxmuşdular. Tez-tez deyirdilər, Həmid. Belə söz deyirdilər. Həmid, dəfələrlə deyir, belə mənə ayıltmaq elə bir istəyirdilər. Su vururdular üzümə, mənim yadımı. Ancaq nəsə, mən belə gedmək, özüm də gedmək istəyirdim. Bax, yaxşı yadımdadır ki, nəsə əzablarımın çox olduğunu gördüm.
Elə bir əzab bütün dalsın, ruhi əzablardır. Fiziki bir əzablar deyil. Ruhi əzablardır. Özü elə bir rənglər qarşı bir-birinə, yetdi rəng. Deyirəm, bu əzab qutardı. İndi bundan sonra görünür, yüngüllük olur. Görürüm, yox, ondan da betər gəl. Deyirəm, bu əzab qutarar, ya can. Yox, inanılmaz dərəcə. Elə bil, düşmüsən cəhənnəmə, bitmir. Bitmir də, yəni ki, davam eləyir. Davam elə, ətrafdakılar həyəcanlıdırlar. Hə. Çox gedirlər, gəlirlər, nəsə öz aralarında danışırlar. Özü bu qohumlarımızdır, nəsə belə tanışlarım. Hətta həkim də çağırmaq istəyirlər, deyirlər ki, zəng eləyir, həkim gəlsin, nə bilmək, biz neyinəcəyik, bu nə məsələ, başqalarına nə deyəcəyik, bu arvadına nə deyəcəyik, uşağına nə deyəcəyik, bu öldü, getdi. Hə. Özü belə həyəcanlıdırlar. Hə, mən nəysə belə bu əzabları çəkirəm də, özüm üçün çəkirəm, belə özüm də başa düşmürəm ki, nə üçün bu əzabları çəkirəm. Sonra mənim daxilimdə belə bir fikir var idi ki, yaxşı bu qədər ağırdırsa əzablar, qurtarmırsa, elə yaxşısı budur, belə gedimi. Mən yadıma gəlir ki, belə daxilimdə hətta sağollaşdım, yəni ətrafdakılarla, yəni razılaşdım. Bizim bir müddətə qədər insan razılaşmır. İstəyir nəsə o ağrıları qovsun özündən, əzabları azaltsın. Bir hət gəldi ki, razılaşdım ki, görünür, gedmək lazımdır. Xuda hafizləşdim. Dedim ki, mənki görünür, buraya qədər idi. Ancaq bu söz şəklində gedmir. Ani olur, çox tez. Qərarların zamanı elə bir çox tezdir, sürətlidir. Zaman məkan anlayışları elə bir dəyişib. Bunları çox yaxşı hiss edirdim. Və bu anda gördüm ki, dostlarımdan biri başladı yalvarmağa mənə. Çox, çox acı yalvardı yadıma gəlir. Belə o qədər dua eləyirdi, o qədər sinəsinə vururdu, rüşdü, o qədər ağlayırdı. O, mənim yazığım gəldi. Və o səs vururdu mənim qulağıma. Və yadıma gəlir ki, nəsə birdən belə gözlərimi açdı. Bu isə bir cismani ağrının da bir həddi var. Ancaq ruha edilən əzabın nəhayətsizdir. Yəni sonu yoxdur, ağrının sonu yoxdur. Ağrı gücdənə gedir, elə bir kosmosa qədər davam eləyir. İnsan dəhşətə gəlir o ağrıdan, o əzabdan. Onu mən keçirdim, özü uzun 3 saatdan çox, təxminən belə mübarizə getdi. Cəhənnəm əzablarını yaşadım. Ancaq sonra gəldim bu balıqçı komasına. Özü belə səndələnə, belə biraz qorxa-qorxa gəlirdim bura. Hə, sonra mənə yadıma gəlir, kütün pişirdilər. Dostlarım dedilər ki, gəl sənə, bax indi tutmuşuq özü də. Dedilər ki, buna, bax bu sudan indi çıxıb, gəl bunu pişirək, yeyək. Hə. Və bu hadisələr, o cənnət, həm cəhənnəmi gördüm o gün, belə deyil. Həm də cənnəti. Cənnətin tumsuz meyvələrindən dağıtdıq, balıqlarını gördük. Uzaqları seyr etmək qabiliyyəti hiss etdik. Yadıma gəlir, tünt yaşıl rəng verirdik, ən uzaqda gördüyüm qayaqlar. Çox uzaqlarda nələrsə belə görürdüm və hiss edirdim ki, görünür, müəyyən qədər hələ qayıtmamışam. Hələ də qalıram, ancaq hər şey mənə təəccübləndirirdi, xüsusən o tumsuz nar ki, mənə vermişdilər və mən onu belə çox yaxşı yiyirdim. Və orada mənim yadıma gəlir, xüsusi birdən belə çəx var idi. O qayığı bağlayırlar o çərxə, onu hərriyirlər. Mən onu hərriyirdim. Çox ağır da, belə nəsə bir güc hiss eləmişdim özümdə. Gəmini dartmağa girişdim və çox başarılı oldum. Və bu olub. Çox da möcüzəlidir. İndiyəcən də çox dərin iz bıraxıb məndə. Biz dünyanı beynimizin bizə təqdim etdiyi kimi hiss edirik və o ölüm qabağı bizə sonuncu hədiyyəsini verə bilər. Dünyadan xoşluqla ayrılmaq, Allahla birləşmək hissi və s. Alimlər meditasiya vəziyyətində olan Tibet buddistlərinin və rahiblərin beyin aktivliyini tədqiq ediblər. Nəticələr göstərib ki, davamlı dua edənlərin məkan və zaman duyğuları dəyişir. Meditasiya vəziyyətində özündən uzaqlaşan insan özünü dünyəvi koordinatorlardan kənarda görür. O, inancından asılılıq, kosmosla birləşmə, Allaha yaxınlaşmanı hiss edir. Bu situasiyanı yaşayan adama elə gəlir ki, o, əbədiyyətin bir parçasıdır.
ki, insan əbədi bir varlıqdır və dünyasını dəyişdikdən sonra əbədiyyətə qovuşur. Yəni, əbədi bir aləmə köç edir və bu, bütün dinlərin başlıca prinsiplərindən biridir, hətta imanın şərtlərindən biridir. Yəni, istənilən dinə inanmağın şərtlərindən biri ahirət aləminin varlığına inanmaqdır. Və ahirət aləmi dedikdə, ahirət aləmi bərzəx və qiyamət və cənnət cəhənnəmdən ibarətdir. Bərzəx deyildikdə, insanların qiyamət gününə qədər ruhlarının qalacağı yer nəzərdə tutulur və sonra Quranın buyurduğuna görə ruhlar bədənlərə qayıdır və insan cismi ilə birgə Allahın huzurunda dayanır və sonda cənnətə və yaxud cəhənnəmə gedir. Yəni, cənnət və cəhənnəm əslində insanın mənəvi halının ifadəsidir. Kliniki ölüm keçirən insanlar adətən bərzəx aləmini, Quranın qeyd etdiyi bərzəx, yəni dünya ilə axirət arasında keçid olan bir aləmdir. O aləmi seyr edirlər və orada qeyri-adi hadisələrlə rastlaşırlar. Bəzi insanlar kliniki ölüm keçirən şəxslərin müəyyən olunmasının çətin olduğunu deyir. Kliniki ölümü bioloji ölümdən necə fərqləndirmək olar sualı qarşısında qalırlar. Kliniki ölümün bioloji ölümdən fərqləndirən ən əsas xüsusiyyətlərindən bir dənəsi də bunun geriyə dönən bir proses ola biləcəyidir. Çünki bioloji ölümdə artıq beyin qabığı da ölür və biz beyin qabığı öləndən sonra və ya beyin ölümü təsdiqlənəndən sonra artıq bu prosesin geriyə dönüşü yoxdur. Amma kliniki ölüm hadisəsində isə məhz hələ beyin qabığı ölmədiyinə görə biz bu hadisəni geri çevirə bilərik. Yəni, insan bioloji varlıq kimi ayağından ölür və ən gec ölən insanın beynidir. Və heç təsadüf deyil ki, zaman-zaman bir insan dünyasını dəyişəndə onun konkret olaraq dəqiqləşdirmək üçün ki, o dünyasını dəyişir, birinci onun ayağını əl vururlar. Ayağı soyuyubsa, demək ölüm prosesi başlayır. Bütün orqanizmlər, o cümlədən də beyin, enerji mənbəyi kimi ayaqdan qidalanırlar. Və heç təsadüf deyil ki, beyin bir mənalı şəkildə idarə eləyən orqanizmdir, qidalanan orqanizm deyil. Və bu mənada ayaqla beynin vəhdəti insanın taliyyə həll edir, bu bir mənalı şəkildə belə. Klinika ölümü müəyyənləşdirmək üçün xristiyanlar 3 gün gözləyir. Meydin yenidən diriləcəyini düşünərək cənazəni 3 gün saxladıqdan sonra dəfn edirlər. Bizim dinimizdə də belə istisnalar var. Ölümün özü sual altındadırsa, o halda təbii ki, dinimiz də dəfnin gecikdirilməsini tövsiyə edir. Yəni, bir şəxsin dünyasının dəyişməsi tam qətləşənə qədər dinimiz də bu dəfnin təxirə salınmasını tövsiyə edir. Kliniki ölüm keçirənlərin danışdıqları fikirlər bir nöqtədə cəmləşir. Ölümdən sonra həyat var nöqtəsində. Əslində, insanların çoxu da bu təsəvvürdədirlər. Onlar ölümlərindən sonra yoxa çıxmadıqlarına, başqa nələrinsə də olacağına ya inanmaq, ya da özlərini inandırmaq istəyirlər. Həkimlərin fikrincə, kliniki ölüm keçirənlərin düşüncəsi qarışıq olur. Baxış bucağı daralır. Tunel görüntüsü, bu sadəcə həmin baxış bucağının daralmasıdır. İşığa gəldikdə, o, reanimasiya palatasının, yaxud cərrah masasının lampasıdır. Digər fərziyyəyə görə, ölümdən sonraki həyatın aydın işığının görünməsi qalusinasiyadır. Onu doğuran səbəb beynin orqanik zədələnməsidir. İş ondadır ki, insan beyni həm yaşanmış hadisələri, həm də öz fantaziyası olan şeyləri yadda saxlamaq qabiliyyətinə malikdir. Və bu məlumatlar beynin müxtəlif zonalarında saxlanılmaqla onun iki fərqli iş mexanizmini hərəkətə gətirir. Belə çıxır ki, ölüm öncəsi halların reallıq, yoxsa illüziya olduğunu müəyyənləşdirmək çətinlik törətmir. Amma bəzən elə məqam yetişir ki, həkim xəstənin ürəyini dayandırır və süni kliniki ölüm yaratmalı olur. Ürək əməliyyatında da demək olar ki, əksəriyyətində insan ürəyini dayandırıb əməliyyat edirik. Bəs onda necə olur? Çünki bizim əməliyyatlarımız təbii ki, 2-3 dəqiqə çəkmir, daha uzun müddətli çəkir. Biz insan ürəyini dayandırıb necə əməliyyat edirik ki, sonra əməliyyatdan sonra bu insanlar normal həyata qayıdırlar. Artıq o tamamilə ürək cərrahiyasının və ürək anesteziyasının bir bugünkü metodika ilə işləməsi ilə əlaqədardır. Biz hər şeydən əvvəl o əməliyyatlarda, ürək əməliyyatlarında insan orqanizmini, biz bədən temperaturunu soyuduruq. Bədən temperaturunu soyudanda isə insan orqanizmində metabolizmanın sürəti də yavaşlayır və beyin başda olmaq şərtilə bütün orqanların oksigenə olan ehtiyacı azalır və bu
bizə normalda 2-3 dəqiqə olan vaxtı kifayət qədər uzadır ki, biz də bu müddətdə ürək əməliyyatını icra edə bilirik. ...500 il əvvəl döyüşdə öldürülən İranlı ölüm hadisəsi analiz edilirdi. Ölən döyüşçülərin meyitləri 12 gün sonra yandırılarkən Era qəfildən dirilmişdi. O paralel dünyada çox şeylər görmüşdü. Onu həyata qaytarmışdılar ki, ölümdən sonraki həyatı barədə danışsın. Ölümdən sonra həyat, həyatdan sonra həyat kitablarının müəllifləri Raymond Moody, həkim tanışı George Ritchie-dən eşitdiyi bir hadisədən sonra bu mövzularla maraqlanmağa başlayıb. Gənc həkim Ritchie Texasdakı hərbi xəstəxanada ağır sətəlcəmlə müalicə alırdı. Qəfildən onun temperaturu yüksəlir və o şüurunu itirir. Ayıldıqdan sonra gördüm ki, naməlum yerdə uzanmışam. Bayaq uzandığım yerdə qəribə sarımtıl dərili adam uzanmışdı. Bu ölü idi. Onun barmağında iri qaşlı almaz üzük vardı. Bu mənim anamın üzüyü idi və mən onu 4 il idi ki, özümdə saxlayırdım. Meyitin ona aid olduğunu anlayan Ritchie dəhşətli dərəcədə qorxur və dəhlizə çıxıb sanitarı çağırır. Lakin sanitar onu eşitmir. Sanitar mənə fikir vermirdi. Elə bil ki, mən yox idim. Bir neçə dəqiqədən sonra o mənim içimdən keçdi. Mənə aydın oldu ki, hansı yol iləsə bədənim hiss etmə qabiliyyətini itirib. Həm də başa düşürdüm ki, orada, morqda uzanan meyit mənə məxsusdur. Gedib onunla birləşməliyəm. Otaqdan otağa girən Ritchie öz bədənini axtarmağa başlayır. Nəhayət həmin otağı tapdım. Mən meyidin üstünə örtülmüş mələfəni qaldırmağa cəhd etdim. Amma alınmadı. Onda başa düşdüm. Bu ölümdür. Həmin anda otaq işıqla doldu. Elə sakitlik və xoşbəxtlik idi ki, həmin işıqda qalmaq istəyirdim. Bütün həyatı Ritchie-nin göz önündən keçir. Sonra həkim Ritchie yenidən xəstəxana otağına düşür və yavaş-yavaş özünə gəlir. Raymond Moody deyir ki, kliniki ölüm keçirən insanların təxminən 40% iddia edir ki, keçmiş, indi və gələcək haqda bütün biliklərin yox olduğu bir məkana düşüblər. Sara adlı bu gənc qız isə müntəzəm olaraq ölür. O ildə onlarla kliniki ölüm keçirib. İl ərzində bu ölümlərin sayı 36-ya kimi yüksəlir. Tahikardiyanın nadir növündən əziyyət çəkən qızda hər şey tutmalarla başlayır. Ürək qəfildən sürətlə döyünür, təzyiq qalxır, nəfəs ritmi pozulur və ürək dayanır. Qız nəfəs almır. Kliniki ölüm baş verir. İnsan bir neçə dəqiqəlik bu dünyanı tərk edir. Bəzən belə hallar olur ki, insan müvəqqəti olaraq bu dünyadan ayrılır və yenidən dünyaya qayıdır. Yəni, din alimləri içində də belə halların mövcudluğunu təsdiq edən insanlar olub. Yəni, mən bir sıra din, Quran təfsirçilərindən biri tutaq ki, dünyasını, həmin o klinik ölüm vasitəsilə dünyasını dəyişib və sonradan onu qəbirə qoyduqdan sonra qəbirdə ayılıb və hətta sonradan Quran təfsiri yazıb və təfsirin müqəddiməsində də qeyd edib ki, mən qəbrin içində olanda ayıldım və nəzir elədim ki, buradan xilas olum, qəbrin içindən çıxım və sonradan Qurana təfsir yazacağım. Bu Quran təfsirçisinin adı Təbərsidir, Məcməül Bəyan adlı bir Quran təfsiri yazıb. Yəni, o, həmin o klinik ölümü keçirmiş din xadimlərindən biridir. Klinik ölümlə bağlı həm də bunu deyə bilərəm ki, dini nöqtəyi nəzərdən bu həm də Allahın bir rəhməti kimi dəyərləndirilə bilir. Yəni, insanlar ahirət aləmini az da olsa müşahidə edir və artıq yenidən dünyaya qayıtdıqdan sonra onların həyat tərzinə də təsir göstərə bilir və bu Allahın bir nişanəsi, işarəsi də ola bilər. Bir din xadiminin keçirdiyi klinik ölüm haqqında kitablarının birində yazır ki, mən başqa bir aləmə köçdüm və orada mənə anlatdılar ki, sən yenidən dünyaya qayıtmalısan hansısa bir missiyanı icra etmək üçün və yenidən mənə ömür möhləti verildi. Və ondan sonra bir sözlə yazır ki, mən o aləmə köçdükdən sonra bir həqiqəti tam çılpaqlığı ilə başa düşdüm ki, yalnız Allah razılığı üçün edilən əməllər bizə fayda verəcək. Yəni, biz bunu deyib, kitablarda oxumuşduq, özümüz də bu barədə danışırdıq, amma sanki tam şəkildə bu sözün, bu fikrin mahiyyətini anlamamışdıq. Amma o aləmə köçdükdən sonra orada bu həqiqəti anladıq ki, yəni insanların razılığı üçün, insanların tərifi üçün, tənqidi üçün edilən əməllərin dəyəri yoxdur. İnsan yalnız Allah rizası üçün etdiyi əməllərdən faydalana bilir. Yəni, o aləmdə, o aləmin ilkin mərhələsinə qədəm qoyub, yenidən dünyaya qayıdan insanlar din xadimləri içində də belələri olub və bunlar da tam hədis və ayələrdə olan həqiqətlərin orada müşahidə olunduğunu iddia ediblər.
üzrə İngiltərə Kubokunun 1/4 final maçı zamanı oyunun 41-ci dəqiqəsində İngiltərə futbolçusu Fabrice Muamba özünü pis hiss edir və gözlənilmədən yerə yıxılır. Bununla da oyun dayandırılır. Həkimlər bir anda meydana çıxmış və heyrətlənmiş tamaşaçılar qarşısında 10 dəqiqə ərzində oyunçuya ilk yardım göstərirlər. Ürəyi dayanan futbolçuya elə meydanda 15 dəfə ürək masajı edilir, amma nəticə vermir. Oyun vaxtı yıxılmış futbolçunun öldüyü xəbəri tez bir anda meydançanı silkələyir. Kliniki ölüm keçirmiş futbolçunun ürəyinin dayandığı xəbəri hamını sarsıdır. Təcili yardımla onu xəstəxanaya apararkən yolda ona həm süni tənəffüs verilir, həm də ürək masajı edilir. Futbolçu o anı belə xatırlayır. Mən qazona yıxıldım, hər yer qaraldı. Sonra da heç nə, öldüm. Ümumiyyətlə, o vaxt heç bir ağrı yox idi. Hava çatışmazlığı da yox idi. Sadəcə o anda qəribə bir hisslər yaşadım və o hissləri indi sözlə anlada bilmirəm. Bircə o yadımdadır ki, hamını eşidirdim. Onların məni xilas etmək üçün çabaladıqlarını, həyəcan keçirdiklərini görürdüm. Onlara mən buradayım deyə qışqırırdım. Onlar isə məni eşitmirdilər. Kliniki ölüm keçirən insanlar o biri dünyadan qayıtdıqdan sonra onların qeyri-adi xüsusiyyətləri üzə çıxır. Böyük fizik, Nobel mükafatçısı Albert Einstein, məşhur bəstəkar Mozart və siyasətçi, Birləşmiş Ştatların prezidenti olmuş Abraham Lincoln da o biri dünyadan qayıdan dahilərdəndir. Onların kliniki ölümdən sonrakı qeyri-adiliyi belə əsaslandırılır. Onlar həmin vaxt, yəni kliniki ölümə düçar olub, o biri dünyaya baş vuran zaman beyin dəyişimi yaşayırlar. Onlar hər zaman sirli işığa və sirli səsə maraqlı olurlar. Einsteinin elmi nəzəriyyəsindəki işıq sürəti, işıq məfhumuna meyillilik bununla əlaqədardır. Dindən çox mistikaya yönəlirlər. Zəka və xarakterlərində qeyri-adi dərəcədə yüksəliş hiss olunur. Onlar üçün artıq ölüm qorxusu və ölüm haqqında düşüncələr heç zaman olmur. Çünki bu his milyonlarla insandan fərqli olaraq onlara çox yaxşı tanışdır. O dünyaya səfər etmiş dahilər üçün ölüm qorxusu elə ordaca bitir. Birləşmiş Ştatlarda insanları ölüm qorxusundan xilas etmək üçün ölüm kursları açılıb. Mütəxəssislər necə, nə vaxt, harda, yatan yerdəmi, yoxsa xəstəxanada ölmək istərdiniz? İdeal ölüm yaşı neçədir? Ölümdən qorxursunuzmu? Ölməzdən əvvəl nələr etmək, haraları görmək istərdiniz kimi suallara cavab axtarır. Müxtəlif fikirlər irəli sürürlər. Ölümdən sonrakı həyat haqqında 2 saatlıq söhbətlər gedir. Kliniki ölüm həyatla ölüm arasındakı qısa zaman kəsimidir. Alman filosofu Friedrich Nietzsche deyirdi ki, bəziləri öləndən sonra doğulurlar, yəni yenidən kəşf edilirlər. Bəziləri isə öləndən sonra bir də ölürlər, yəni unudulurlar. Ölüm həmişə mənimkidir. Daha doğrusu, o mənim olan şeydir. Mənim həyatımın müəyyən hissələri kimlərinki ilə isə üst-üstə düşə bilər, qarışa da bilər. Amma bir nöqtə var ki, o heç kiminki ilə üst-üstə düşə bilməz. Heç kim mənim əvəzimə ölə bilməz. Ona görə də mənim ömür yolumu başqasınınki ilə qarışmağa qoymayan, məni təkcələşdirən odur, ölümdür. Ölüm hər şeyin sonu deyil. Ölüm son nöqtə yox, üç nöqtədir.